Gürcüstanın Təhsil Nazirliyi Marneuli'də məktəblərin təmirinə başlayıb. Hazırda şəhərin özündə 5 saylı ictimai məktəbin dam örtüyü bərpa olunur. 1 saylı məktəbin köhnə binasının yerinə də yeni məktəb binası inşa olunur. Tam sıradan çıxmasa da içəri su damırdı. Vəziyyətimiz haqda nazirliyə məlumat çatdırmışdıq. Bu il çox düşərli oldu. Dam örtüyümüzü tam dəyişirlər. Məktəbin dam örtüyü tam dəyişəcək. Bunun üçün Təhsil Nazirliyinə dərin təşəkkürümü bildirirəm. Bir neçə kənddə də məktəblərdə yenidən qurma işləri aparılacaq mövzu ilə bağlı Təhsil Ehtiyat Mərkəzinin rəhbəri Ruslan Hacıyev müsahibə verdi. Məktəblərimizdə, ictimai məktəblərimizdə böyük reabilitasiya işləri başlanmışdır. 2015-ci ilin başlanğıcından 8 məktəbdə Marneuli 5 nömrəli məktəb, Marneuli Tamarisi məktəbi, Baydari məktəbi, Şaumiyan 1 nömrəli məktəbi, Baytallo, Sioni, Ulaşlı və Kirəş Muğallı məktəblərində reabilitasiya işləri başlanmışdır, intensiv şəkildə davam edir. Məktəblərin dam örtüyü dəyişdirilir, bəzi məktəblərin qapı pəncərələr plastiklə dəyişdirilir, plastik ayna qapılarla dəyişdirilir. Serakvi məktəbində indi tenderi udan firma ucun bəlli oldu. Bu yaxınlarda Serakvi məktəbində böyük bir reabilitasiya işləri keçiriləcəkdir. Və ondan əlavə Marneuli 1 nömrəli məktəbi tamamilə yenidən tikilməsi üçün texniki personalı köçürmüşük başqa məktəbə və Qasımlı məktəbində bu böyük bir reabilitasiya işləri davam etdiriləcəkdir. Demək olar ki, 2015-ci ilin başlanğıcından Təhsil Nazirliyinin Marneuli məktəblərinə, Marneuli ictimai məktəblərinə böyük bir layihə ilə reabilitasiya işlərini, tikinti işlərini başlayıblar. Gələcək yeni tədris ilindən şagirdlər yeni və gözəl məktəblərdə dərslərini davam etdirəcək. Qaldı ki, hansı məktəblər ki, geridə təmirə ehtiyacları var, onunla bağlı 2016-2017-ci illərdə Təhsil Nazirliyinin məlumatları var və gələcək planlarında onu da düşünür reabilitasiya və təmir işlərini də aparmağa. Təhsil Nazirliyinin maliyyə dəstəyi ilə Marneuli-də bu il ümumilikdə 8 məktəb bərpa olunacaq.